Sizin özünüz Axıcı dövründə hakimiyyətə təmsil olanlardan birisiniz və Birinci Qarabağ müharibəsini görmüşsünüz. Birinci Qarabağ müharibəsi ilə İkinci Qarabağ müharibəsi arasında hansı fərqlər var idi? Birinci onu deyim ki, hakimiyyətdə çox qısa müddətdə təmsil olundum. Cəmi 4 ay təmsil olundum. Sözü ki, o vaxt həm də Milli Məclis deputatı idim. Amma o vaxt ki, müharibin indiki müharibə köklü sürətdə fərqlərin bir sosialiyyaya görə birinci bizim ordumuz indiki kimi hazırlı deyildi. Onlar yüksəsəvəli təlim keçirmişlər. Bizlər şərəfdə könüllülərdir. Necə indiki könüllüsü gənclər getdilər, o vaxt da könüllülərdir. Onlar lazımı qayada təlim keçməmişlər. İkincisi, indiki vəziyyət yoxdur. Yəni, orada indi gördünüz mü, nə Amerikanın başı qarışdı öz seçkilərinə, Rusiya Paşinyanın haqqısa çəkmək istədi, ona görə müəyyən müddət, müəyyən məqama qədər bu işlərə qarışmadı. Baxmayaraq ki, küllü müddətə silah vergilə, həmin 44 gün müddətində də. Bundan başqa, bizim arxamızda o vaxtı, demək olar, heç kəs durmamışdı. Yəni, Türkiyə durmamışdı, diğer ölkələr durmamışdı. Və bu, belə bir mühitlərdir. Onun da başqa, məsələn, texnika, texnika döyüldü. Gördünüz mü? Məsələn, bir texnika əsas həlləcə rolu texnika olardı. Bu vaxtı belə texnika yoxdur. Bundan da başqa bir əndə səbəb var ki, orada hakimiyyət seçilməsi gedirdi. Müxtəlif qüvvələr çarşılar şübhə gəlsin. Belə bir şey, torbaların qorunması birinin ikinci plana keçmişdi. Və müdafiə nazirinin rəhbərliyi də indiki formada qətiyyət göstərməmişdi. Bax, mənə ki, indiki müdafiə nazirimiz heç bir qətiyyətimizi görmədi onu. Ali baş komandan nəzər almasın. Və bütün bu səbəblərdən birinci Qarabağ müharibəsi indiki müdafiə fərqləri. Həm də ki, onlar uzun müddət çəkdir, məsələn, indiki kimi sürətli müharibə olmadı. O vaxtı uzun proses getdi və Rusiyanın birbaşa müdaxiləsindən, birbaşa köməyi ilə, teröristlərin də iştirakı ilə Ermənistan torpaqlara hissə-hissə aldılar. Fərqləri torpaqında bələddir. Məsələn, siz dediniz, hakimiyyət seçilməsi gedirdi. Buna səbəb nə idi? Yəni, torpaqların işğal olunması ikinci plana atıldı. Bilirsiniz, o vaxtı hakimiyyət də arası idi. Müəyyən qüvvələr çalışırlar ki, hakimiyyətə gəlsinlər. Müəyyən qüvvələr çalışırdı ki, mövqələrini qorusunlar. Və bu məqsəddən də, bu nöqtəyi nəzərdən də bu münaqişə həm də uzandı münaqişə, həm də ki, təbii ki, bizim o şəxslər ki, bu müharibəni yox, şəxsi mənaxəyə fikirləşirdi. O Qarabağ müharibəsinin o cür son uzamasının belə səhərlərindən biri oldu. Politolog Zərbüşəlzadə qeyd edib ki, həmin dövrdə geri qaytarılan torpaqları Rəhim Qaziyev yox, Sürət Hüseynov geri qaytarılmışdı. Həmin dövrdə Sürət Hüseynovun fəaliyyətdə torpaqların işğaldan azad olunmasına səbəb olmuşmu, yoxsa əksinə? Müharibənin müəyyən mərhələsində Sürət Hüseynovun böyük xidməti olmuşdu. Onu heç kəs anlamalı deyil. Real faktdır, tarix faktlardır bunlar. Müəyyən onun rolu oldu və hətta deyək ki, baxmayaraq ki, özü hərbçi deyildi, hərflərlə əlaqələr qurdu. Sonra o döyüşlərdə, müəyyən döyüşlərdən vurma başlatmasında o da müəyyən rol oynayırdı, silahla təmin olundu, hətta bizim oldu. Və o, yəni, ümumən götürəndə onun böyük köməkdə idi. Amma sonra Sürət Hüseynov özü də bu hakimiyyət rolundan mübarizədə istifadə olundu. Ona görə də təbii ki, biz mövqələrimizi itirməli oldu o vaxt. İlham Əliyevin həmin proseslə, yəni eyni halla rastlaşmamasının səbəbi nə idi? Yəni bu hakimiyyət seçilməsi ilə konkret olaraq söhbət gedir. Bu ikinci dünya müharibəsi, ikinci vətən müharibəsində əlbəttə elə qüvvələr yoxdur. Daxildə ki, onlar nəsə çəkişmədir kimi aparsınlar. Ondan başqa bütün demək olar ki, bütün qüvvələr hamısı səhərdə olmuşdur. Yəni elə bir şəxs yoxdur ki, o nəsə başqa mövqədən çıxış eləsin. Bizim bu müharibənin uğrunda başlatmasının səhərlərindən biri oldu ki, xalq öz birliyini göstərdi. Xalq, ordu, hakimiyyət öz birliyini nümayiş etdirdi. Baxmayaraq ki, mən təəssüf edirəm, hakimiyyət indinin özündə də bu cür
hadisələrdən sonra təzədən yenə də iftar müxalifət söhbətləri səhər ortaya bu da xalq arasında istər-istəməz narazılıq yaradır, birliyi pozur. Məncə burada İlham Əliyev dövründə belə bir ətraflardan, yəni kənardan elə bir qüvvələr yox idi ki, məsələn, başqa növbədə çıxılasın. Bu yüzdə qələbənin çağırmasında böyük rol oynadı. Mən onu da deməliyəm ki, əlbəttə bu işlərdə birinci yerdə bizim olduğumuzdur. Birinci yerdə bizim qəhrəman əsgərlərimizdir, cəsur əsgərlərimizdir. Yəni, onların bir mənalı onların fəaliyyəti 100%, yəni xalqın ürəyindən oldu. Amma çox təəssüf ki, sonda bizim diplomatiya səhvlərə yol verdi və bu səhvlərin nəticəsində indi Rusiyanın sülh məramını deyilən qüvvəsi, əslində isə Rusiyanın bazası, yəni doktor Azərbaycan torpaqlarıdır. Məsələn, bildiyiniz kimi Qarabağa ermənilərin köç prosesi başlayıb və prosesi Azərbaycan tərəfi nəzarət etmir. Bu da Azərbaycan qanunvericiliyinə, Azərbaycan konstitusiyasına ziddir. 31 minə yaxın erməni köçürülüb, amma Azərbaycan tərəfi köçürülməyə nəzarət eləmir. Faktik olaraq belə görsənir. Bu cinayət aldı. Bu cinayətin Azərbaycan tərəfinə etməli necə mübarizə aparmalıdır? Biz təkcə Azərbaycanın belə məsələlərdə rəal qalması təkcə bir dənə köçkünlərlə bağlıdır. Baxmayaraq ki, o Həzədə, birgə imzalanmış bəyannamada aydın göstərilmişdir ki, BMT-nin Ali Komissarlığı köçkünlərlə məşğul olmalıdır. Rusiya Qarabağına faktiki öz ərazisi kimi baxır, özü istədiyi kimi hərəkətlər edir. Hətta mən hesab eləmirəm ki, bu Azərbaycanın xeyirlədir ki, fərqi nədir? Ermənistandan gəldi humanitar yardım və ya Gəncədən gəldi Qarabağ. Qarabağ əgər doğrudan da Azərbaycanındırsa, Azərbaycan ona humanitar yardım göstərməlidir, Azərbaycan ölkəsindən dəvət eləməlidir o köçkünləri, Azərbaycan onların minyalarını təmizləməlidir. Buna nə ad vermək olar ki, Azərbaycan əsgəri Xankəndidə, Marşədə Rus əsgərinin müşahidi ilə gedir. Bunun harasında həm qələbdir, bunun harasında tutundur. Nəvdə bu məsələlərdə təhsil o deyil, məsələn, evləri yandırdılar, ondan sonra müxtəlif təqribatlar törətdilər, deyək ki, Laçından, Kəlbəcərdən çıxan ermənilər. Bəs yaxşı, əgər sən 10 gün oraya cəza veribsən, vaxtını artırıbsan, eyni zamanda burada Putin həlli deyil məsələ. Nə Paşinyan həlləmirdi, nə İlham Əliyev həlləmirdi. Bugünlər bizim bu qələbəmizin bəldə olmasına, biz bu qələbədən danışanda ümumiyyətlə Türkiyənin dəstəyindən danışma qeyri-mümkündür. Hələ görün, Türkiyə bizim arxamızda olmaması evinə olardı. Yəni, bu mənada Azərbaycan hətta mətbuatda yazır ki, xarici mətbuat yazır, Amerika mətbuat yazır. Yazır ki, Dağlıq Qarabağda ermənilər deyirlər ki, biz narahat döyürük, çünki yaxın vaxtlarda Rusiya bizə, Rusiya vətəndaşına pasportu verir. Bütün bunların hamısına Azərbaycan susur. Biz təsəvvür edirik ki, əgər ATƏT-in 3 həmsədrindən biri Fransa Dağlıq Qarabağa deyən bir qondurma qurumu tanıyırsa, təzədən əgər həmən şəxsə, həmən dövlətlə, həmən Fransa rəhbərlə, İlham Əliyev nə qədər bir masrafasını oturacaq? Nə həmsədirsən sən burada bir mənalı şəkildə dərsək. İndi Rusiya gizlin dərsləyir bunu, açıq şəkildə ifadə edəmir. Sözlə, baxmayaraq ki, sözlə deyir ki, o ərazi Azərbaycandır. Azərbaycansa sən nə yaxıyan orada meydan sürürsən? Nə yaxıyan var orada istədiyin humanitar yardımlar edirsən, ondan sonra cəmatı, hamısı öz maşınlarınızla erməniləri qaytarıb gətirir sonra. Ona görə də Azərbaycan bu günün özündə də, düzdür, məsələn, bu qələbə oldu Azərbaycan, çox böyük, məsələn, onu danmaq insafsızlıq olar, ədalətsizlik olar, haqsızlıq olar. Əlbəttə, biz 27 sentyabra qədərki vəziyyətlə indiki vəziyyət köklü sürətlə fərqlənir. Amma biz onu tam qələbə deyə bilmərik. Və müharibə dövründə Azərbaycan və onun başçısı İlham Əliyev daha çox cəsarət göstərdi. Nəinki müharibədən sonra? Birinci Qarabağ müharibəsinin hakimiyyəti, yəni həmin dövrdə hakimiyyətə təmsil olunanlar. İndi, yəni 2020-ci ildə təmsil olunsaydılar, Azərbaycan ordusu belə bir uğur qazanacaqdı mı sizin fikrinizsə? Bu biraz, yəni, bu vaxtda nəsə demək çətindir, çünki burada bir sıra faktlar, bəyəsadalı bir sıra faktlar vardır ki, o faktlar qələbənin əldə olmasına, qısa müddət əldə olmasına böyük təsir göstərdi. Bu vaxt dedimsə, bu vaxt bizim heç kəs yoxdur arxamızda. Heç kəs yoxdur və Azərbaycan ona görə də bir-bir öz
ərazilərindən onu çıxarırlar. Amma indiki hakimiyyətin nümayəndələri kim edəcək bunu? İndi fakt odur ki, artıq 17 ildir, 17 ildir Antropov hakimiyyətdə. İndi müəyyən dərəcədə bu müharibə hazırlaşır. Mən deməzdim ki, İlham Əliyev tək qalsaydı, bəlkə də bu qələbə əldə olmalıdır. Dedik ki, bir sıra o səhvlər oldu ki, o səhvlər əsasında o qələbə çaldı. Amma yenə deyim, indiki dövrdə, indiki hakimiyyətdə canlatan adamlardan imkansı olsaydılar, mənim ağlım kəsmir bu cür qələbə əldə olardı. Amma hər halda mən əminəm ki, kimlər onu deyirlərsə, qətiyyən düz demirlər ki, ya bu hakimiyyət digər qüvvələr, hakimiyyətdə şey, fəaliyyətini tənqid edən, onun işləmin, onun razılaşmayan adamlar, ki, bu xəyanətkardır, qətiyyən bir şey yox. Sadəcə hər gün bazarına uyğun ola bilər. Məsələn, siz həmin dövrdə baş prokurorun birinci müavini işləmişsiniz və yəqin ki, araşdırma, yəqin ki, yox, mən əminəm ki, siz araşdırmalar aparmışsınız. Həmin dövrdə birinci Qarabağ müharibəsində, yəni torpaqların itirilə-itirilə getməsində Azərbaycan hakimiyyətinə təmsil olan konkret olaraq hansı şəxslər günahkardır? İndi o vaxtdan xeyli vaxt keçib, Ona görə də əslində qalanda hüquqi nöqtələrdən nəzərdən məhkəmənin hökmü olmadan heç kəsi günahlandırmaq olmaz. Konkret adına günahlandırmaq olmaz. O vaxtda biz doğrusu elə bir məqsəd vardı, elə bir fikrimiz vardı ki, biz bunları araşdıraq, eyni zamanda 20 yanvar hadisələrdə bunun istintaqı düz getmirdi, uzanırdı, istintaq prosesi biz onda istər-istəməz yeni qrup yaratdıq ki, təzədən araşdırsınlar, 20 yanvar hadisələrdə günahkarlar məsələ cəlb olsun. Eləcə də orada nəzər tutmuşdu ki, o torpaqların mən deməzdim verilməsində, sadəcə mən elə bir ürün geçim sənə deyəm mənə ki, bizdən kimlərsə bilərəkdən nəyəsə müqabildə torpaqlara verdi. Sadəcə bacarıları oldu, o cür torpaqları qorunan bacarıları, onu da artıq kişilər çatmadı. Amma o vaxt elə bir kişilər var idi, ona da mən orada cəmi 4 ay işlədim deyə, ondan sonra da iş təmiz ki, orada sonradan iş elə bir həmin şəxslərin istintaqa cəlb olunması məsələsiz qaldırıldı. Həmin dövrün əsgərləri qalib idi, yoxsa indikilər? Həmin dövrün əsgərləri də qalib idi, indikilər də qalib idi. Çünki siz belə bir söz deyim var, bir duruna qataraq başçısına baxa büzlənər. Müharibəni sərkərdə olur. Əsgər döyüşür, əsgər canını qoyur, həyatı qoyur. Amma sərkərdə olur. İndi bu günlərdə həmən şey, yəni bizim sözün düzü biz yaşda insanlar, biz əvvəllər bu gəncləri çox qınayırdı. Deyirdik ki, bunlar, bu gənclər bizə oxşamadılar, bu gənclər əllərinə heç nə gəlmir. Amma onlar öz qanlar insanlar, sübut edədilər ki, onlar heç də elə deyil və onlar torpaqlarına vuruşdular, kişi kimi cəsarətlə, vicdanla vuruşdular və doğrudan da qalib əsgərlərdə olar. Amma mən çox təəssüf edirəm ki, bizim bu birinci Qarabağ müharibəsində olduğu kimi, ikinci Qarabağ müharibəsində də bu şəhidlərə, bu qazilərə lazımi diqqət yetirilmədi o vaxtı, indi də yetirilmir. Bunu necə başa düşünürlər ki, olimpiyat çempionuna Azərbaycan hakimiyyəti 600 min manat verir. Birinci yerdənə 600 min verir. İkinci yerdənə 400 min manat verir. Üçüncü yerdənə 200 min manat verir. Amma qaziyə ailəsinə 300 manat verir, şəhid ailəsinə 300 manat verir. 300 manatla bir dəfə bazarlıq eləmək olur bir günlə. Ona görə də bu əskərə bu günlə... Məsələn, mən eşitməmişəm, bəlkə siz eşitirsiniz. Bu 44 gün müddətində mənim ixtiyarımda olsaydı, mən prezidentə razı gəlmişdim bunlara qədər. Hər rayon alınanda onun qəhrəmanlıq görsədən yiğitlərimiz, gənclərimiz qiymətləndirilməlidir, mükafatlandırılmalıdır, onlara milli qəhrəman verilməlidir, məsələn, fəxri adlar verilməlidir. Xasən onu deyə bir şey. Evin rayonlar boşaldır, bir dənə gənci. İndi tək-tək televiziyalarımız gecə gündüz ancaq elə çıxalçağın da məşğul olur, düzdür. Müharibədən də nisbətən gənclər. Amma bizim gənclərimizin zəhmətinin, xidmətinin, cəsarətinin müqabilində biz onlar üçün cüzi bir iş görürük. Bu mənada, yəni hətta prezidentə müraciət eləmişdir. Dəsələmişim ki, ən azından müharibə qutaramda bir günlük ölkə üzrə maddə ilə anılsın.
Məlumat, bir insanın həyatını itirməsi bir tarix kimi faciədir. Necə bu qədər insanlar şəhid olub, bu qədər insanlar əll olub? Bir dənə, bir dəqiqəli sükutuna bunu gəldirir. Mən hesab edirəm ki, biz əskərlərimiz qarşısında, həm şəhidlərimiz qarşısında, həm qazilərimiz qarşısında, bir köylü əskərlərimiz qarşısında biz bu günləri borcluyuz. Və hakimiyyət də bu borcu yerinə yetirməlidir, ona borcu deməlidir.